Bir neçe gündeki azadlıktayım. Nedense hele de yine yata alışabilmirim. Evde de çok şey değişir. Bu neçe vakte nenemin dünyasını değişmeyeni benden gizlediblermiş. Evde oturabilmirdim. Ele bir havam çatmırdı. Beni kitabrik eleyen koca Yahudi komşum oldu. Kitap getirmişti bana. Bir yazıcınla yataktı. Garip adamdı bizim komşu. Hemşeki kimi oturdu, sustu, sustu ve durup gitti. Kitap okumayı o kadar sevmezsem de başladım veraklamayı. Onsuz da evdeydim, bekarçılık idi. Hemen yazıcı ömür boyu yazdıklarını yandırmak istedim. Ama cesaret edemeyip ömrünün sonuna yakın bunu dostlarından kahiş edip. Bize ders hazırlamak için defter vermişler. Ben ders evazına deftere hangi saatseleri ve evden gelen mektuplardan bazı yerleri kaydedirdim. Düzdü. Oradan ben onu hamdan gizledirdim. Nedense fikirleşirdim ki gülerler bana. İndi ise düşünürüm ki belki de uşağların hamısı gündere yazılarmış. Ve hamı da birbirinden gizledirmiş. La la balam la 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 yat geçek yuhun gelsin falan la la la. Beymon Ali. Evet. Almaçon Mikhail. Evet. Necao Ceyhun. Burada. Bajdomo Vitali. Burada.
Mehmet Orami. He. Mehdi Hüseyin. Burada. Mehmet Oğraşan. Burada. Hüseyin Emir. Burada. Mehmet Muhtar. Burada. Melikov Şahin. He. Kankiyer Talir. Burada. Hüseyin Ömür Zefa. He. Zeymov Kamran. He. Abdurrahman Oğraşan. Burada. Sundalin Yunuslan. He. Karaşık İgır. Mehmet Orami. Zeynal Oğlesi. Lan. Man. Dersten müəllimim soruşdu ki, kim deyər insan nə üçün yaranıb? Müəllimlərimizin ümumiyyətlə hamısı yaxşıdır. Bizlə mehriban davranırlar. Heç vaxt heç kimə qaldırmırlar. Bayaq dediyim müəllim isə həmişə belə qəribə suallar verir. Özür nədənsə çox zaman bizə yox, pəncərədən həyətə, bizim hər səhər sıraya düzüldüyümüz meydançıya baxır. Neyse. Uşaqlardan biri gülə-gülə cavab verdi ki, türməyə düşmək üçün. Düzdür, mən onunla razı deyiləm. Amma cavabına hamımız gülüşdük. Ən qəribəsi oldu ki, həmişə fikirli görünən müəllimimiz də bizə qoşulub gülməyə başladı. Нахождение здесь, ошибка вашего детства. Каждый из вас выйдет отсюда, выберет себе профессию. Мы ушах вахта прокролем отследим. Ona görə ki, çox uşaqlar tutulur və uşaqların çoxun azadını məsləyidim. Uşaq vaxtı bu sənəti seçmişəm və böyük, əmni də bu sənəti Allah qoysa çıxandan sonra böyük, başa çıxandan sonra bu sənəti də işləyəcəm və çoxun azad edəcəm. Pidesti qərar bu səsim rüyonda kəsdə səs var, indi də nə qədər alsın, nə maşın, nə robot taksisi. Səd stəvə vəmini minə zapalı qışı profesiyayı, oçin xəcəl bu. После того, как освобожусь отсюда, работать на такси. Потому что в связи с этой работой можно общаться с людьми. Очень нравится мне общение.
Thank you.
uşaq vaxtı və biznesmen olmaq istəmişəm. Nəyə görə ki, çünki insanlar cürbəcür yaşayırdı, hərəsi bir sənət seçir. Mən arzum olub uşaq vaxtından. Bilmirəm nədən, bəlkə bunun çox olduğundandır, onu bilə bilmirəm. O hissiyyəti keçirməmişəm indiyənə qədər. Bir şey də var ki, adamlar var ki, deyir, mən sənəti seçir, amma o sənətlə gedə bilmir. Sənət onun məqsus olmadı. Mən nə qədər yoxlamışam, özümü görmüşəm ki, var məndə o əmərlə. Mən özümü istədiyim sənətə çatdıra bilərəm. Mən onun üçün istəmişəm. Amma başqa, mən də istəmişəm ki, nəyəsə, mən kiməsə ağız açmayayım. Kimsə mənə aksi ilə açmaya zat istəməmişəm. Ona görə mən bu sənəti seçmişəm. Mən uşaq vaxtında həkim olmaq istəyirəm. Ona görə ki, uşaq vaxtında özüm çox düşmüşəm xəstəxanalara. 3-4 dəfə düşmüşəm operasiyayı, görmüşəm ki, həkimlə necə işləyir. Ondan sonra sənətdən xoşum gəldi. Sonra da fikirləşindim ki, Allah qoysa böyəndən sonra mən də həkim olaram. Детстве я хотел быть летчиком. Мне очень нравилась эта профессия. Мой дядя тоже летчик. Я с ним несколько раз ходил к нему на работу. Он мне показывал многие вещи. Даже я с ним несколько раз летал на вертолете. Поэтому я выбрал эту профессию. Thank you.
Mənim burada sevdiyim adamlardan biri də klubun müdürüdür. Əvvəllər 20 il kino mexanik işləyib. Hər bazar günü bizə kino göstərir. Elə buna görə bazar günlərini səbirsizliklə gözləyirəm. Bilmirəm nədəndir. Hər dəfə filmə baxanda hər şeyi unudub özümü orada. Kinonun içində hiss edirəm. Ən çox sevdiyim isə qəhrəmanlıq filmləridir. Məndən olsaydı, səhərdən axşama kimi uşaqlara kino göstərərdim. Bugün bəqqar yağdı. Beşinci qışdı ki, evdə deyiləm. Hər dəfə qar yağmağını bayram kimi qarşılayardıq. Gecə yarısına qədər həyətdə qar topu oynayardıq. Evə ancaq anamın sonuncu xəbərdarlığından sonra gələrdim. Və xizəyimi sürüyə-sürüyə, billələri qalxanda Allaha yalvarardım ki, sabah gün çıxmasın. Çünki bizim tərəflərdə qar tez əriyir. Burada bizim 9 gerçimiz var. Qanadlarını yolmuşuq ki, uçub getməsinlər. Oyun quşları həyata buraxanda bir uçub getdi. Yəqin qanadları çıxıbmış. Heyif ki, burada it saxlamaq olmaz. Yoxsa balaca itimi gətirərdim özümdən. Anam məktubda yazırdı ki, itim darıxan mənim üçün. Axşamlar gidib çarpayımın altında yatır. Amma fikirləşirəm ki, itin evdə olmağı yaxşıdır. Yaman ağıllı idi. Boynuna qayış salanda həmişə küsərdi məndən. Thank you.
sessiz yuxu görürəm. Həmişə də evi, nənəmi, dostlarımı. Dünən gördüyüm yuxu isə əvvəlkilərdən çox fərqli idi. 80-i boyandım. Tər basmışdı məni. Qəribə yuxu idi. Gördüm ki, uçsuz bucaqsız düzənlikdə yol gedirəm. Bir nəfər peyda oldu. Salamlaşdıq. Yoluma davam elədim. Biraz gedəndən sonra dönüb salamlaşdığım adama baxdım. Və fikirləşdim ki, deyilsən axı o da mənim özümə. Beləcə yoluma kim çıxırdısa, eyni his mənə bürüyürdü. Və artıq iki görüşən adamdan hansının mən olduğunu ayırt edə bilmirdim. Birdən getdiyim cığır qəfil uçurma çevrildi. Və mən dayandım. Ağ geyimli bir qoca daşın üstündə oturmuşdu. Onunla da salamlaşdım. Gözlərinə baxanda anladım ki, o da mənim. Qocadan soruşdum, bu nədir? Qoca cavabında, bura sondur, dedi. Qarşıda dumandan heç nə görünmürdü. Mən yenə soruşdum ki, bəs orada nə var? Ora başlanğıcdır oğlum. Uçurumdan dumanı attım. Vəssalam. Sonra uzun müddət yata bilmədim. Uşaqlıqda mənə sənədim bu olub ki, şofür olun, arzu etmişəm ki, böyəndə şofür olun. Ona görə ki, şofürlüyün bir pis işi yoxdur. Mənə xoşuma gəlir ki, şofürüm uşaq böyəndə. Arzum da bu olub ki, çıxandan sonra maşın alın, şofürlüyün anlaşqılım. Mən işə vaxtı vayınlanmaq istəyirdim. Çünki evdəkilərim də vayəlli idi. Onların yarayına gedmək istəyirəm. Nə olar ki, düşmüşəm bura, kişinin başına bir iş gələr. Çıxanmalı ki, vayəlli olacam. Arzum o çox balaca vaxtından olmuşdu. Çünki qardaşım əskərliyə gəlmişdi. Gəlmişdi, çox yaxşı vitdə gəlmişdi qardaşım. Ona görə mən deyilə, onun yanını götürmək istəyirəm. Buradan çıxanda əskərliyə gedəcəm. Əskərliyədən də gələndə gedəcəm vayəlliyə. Mən uşaqlıqda müğənnə olmaq istəyərdim, çünki o sənət mənə çox xoşuma gəlirdi. Hərdən bir evdə alanda da öz-özümü oxuyurdum, eləyirdim. İstəyərdim çıxandan sonra da müğənnə olam. İstəyərdim ki, çox həvəskar idim mən müğənnə olmaq. Duyanlara, duymayanlara, soranlara, sormayanlara, mənim bu sivirum, çox-çox sivirum, canımdan çox istiyorum. Ben kendimi
Aradım Mesrat Şemsi Gül Karanlık sürüşüm Her bir sahi Doymayın Tercih eder bir ayrılığım Söyleyler dahilin Zövki saadet var yazım Seyredip boş ihtiyacım başka bir şey Görmedim, görmedim, görmedim Bu defada bir defa valideynlerle görüş olur. Neçe defa tamdan karşılamışam ki buraya gelmez. Nedense her defa onunla görüşende uşağı vakti bıraktığım sefiyadıma düşür. Atamın göy ciddi telefon defterçesi çok hoşuma gelirdi. Bir gün evde hiç kim olmayanda sakinçe onun otağına girip defterçeni götürdüm. Akşam atam hamımızın defterçeni soruştu. Yakın kimisi zengi de varıymış. Ham kim bende haberim olmadığını söyledim. Korktum yakın. Bir neçe defa defterçeni öz yerine koymak istedim. Her defa mənə elə gəlirdi ki, atam zəhmli gözləri ilə kənardan mənə baxır. Axır ki, çıxış yolu tapdım. Dəftərçəni evimizdən uzaq bir yerdə torpağa bastırdım. Və işarə qoydum ki, yer itməsin. Mən uşaq vaxtı arzu edirdim ki, böyüyəndə rəssam olum. Çünki o sənət mənim xoşuma gəldi. Atam rəssam idi. Evdə şəkil çəkəndə baxırdım, mənim xoşuma gəldi. Allah qoysa, buradan da çıxanda o sənədin dalıcını düşüb, o sənədliyə öyrəndim. Mən uşaq vaxtı hərbi təyyarəçi olmaq istəmişəm. Ona görə ki, mən atam da hərbisi olub. İstəmişəm ki, uşaq vaxtına arzumu alıb ki, atamın yoluna gedin. Vətənimin keşiyinə durun, vətənimin qulluq edin. Ona görə bu sənə mənim xoşuma gəldi. Mənim ümid varam ki, buradan çıxandan sonra həmin arzumu yerinə yetirəcəyim.
Soracak ki seherden burada niye oturmuşsan? Zehlem gidir sualdan. Özüm bilmediğim şeyi sana necize haliyim axı.